Salam, xoş gördük əziz və hörmətli izləyicilərim. Bugün yenə sizinlə mən Sevda Bəxtiyar qızı. Oğlunuz aprel döyüşlərində şəhid olub bayramdayı. O günləri necə xatırlayırsınız? Aprelin biri zəng elədi, az günümü təbrik elədi. Dedi, gələcəm. Aprelin 5-i də bağdaydı, qonşular zəng elədi ki, və şulan yaralanıbdı, biz də durduq gəldik. Dedik, yaralanıbdı və mən də bildim ki, nədə anasına da dedim, təbrik eləyirəm anasına dedim. Dedim, də şəhid olub aydın, dedim, yaralanıbdı, indi qospitala gedərdi, yasan kasta gedərdi, gəldi, gördü həyətdə də insanlar gəlibdi, sağ olsunlar. Onun həyatda ən böyük arzuları arzuyla hərbiçi idi, arzusuna da çatdı. Arzusuydu, hərbiçi. Son nə vaxt görüşmüşsünüz? Pis yaqasında, pis yaqasında. Sənin son sözlərin olmuşdu? Belə özvə fikir verdim. Gələcəm, mən yaşadacam səni belə. Bir anaya xəbər verələr ki, övladın şəhid olub, mən nağın keçirdərəm. Biz o zaman evdə yox uyduq, bizə xəbər gəldi ki, sizin övladınız yaralanıb gəlsin. Yoldaşım dedi ki, yox, yaralanı apararlar qospitala, sancasta, uşağımıza nəsə olubdu. Biz o han evə necə gəldi, onu bir Allah bilir. Həmən gündən həyat bizim üçün yoxdur. Biz özümüz necə yaşayırıqsa, onu bir Allah bilir. Mən oğlumla fəxr eləyirəm, o mənim ilk övladım olubdu. Baxmayaraq ki, bizi belə qara günlə eləyibdi, amma mən onunla həqiqətən fəxr eləyirəm ki, Şulan kimi övladın anasıyam. Şulanın birinci sinifi oxudu, onu da venet çəkdirdi, venet qadı 2004-cü ildə şaxlarla çəkdiriblər. Bu isə 11 illiyə qutarandan sonra məzun olduğudur. Şuanım heç həvəsindən çəkdirdi bunları, heç doyunca baxa bilmədi. Özü məktəbə qəbul olmuşdu, Azərbaycan Dəniz Balıqçılıq Kollecinə qəbul oldu. Ondan sonra məktəbini dondurub əskəriyə getdi ki, gedim əskərliyimi bitirim, gəlim sonra ana oxuyaram. O da heç övladıma qismət olmadı. Bu da balacalıq şəkildir. Bu da balacalıq şəkildir. Yanında isə qardaşıdır. Bunları adətən biz müsəlman eləyəndə toy eləmişdi. Nə yaxşı da ki, eləmişdi o toyu. Böyük toy qismət olmadı. Onu da qardaşı ilə çəkdirmişik. Bu da şəhid olandan sonra 3-cü dərəcəli medalla təqdim ediblər. Həmən medalıdır. Şəhidlindən sonra bu da ağ biletidir. Əsgərliyə çağırmışdılar. Buna nə həvəslə alıb gətirmişdi. Çox həvəslənirdi ki, əsgər getməyinə. O elə bir övladı idi ki, bir il 6 ay əsgər oldu, o bir dəfə qoymadı ki, biz onun yanına gedək. Bir dəfə də olsun getmədi. İndi əsgərləri ola. Dünən onun əsgərliyinin dostu əsgəriydi, onun anası ona beş yığırdı. İnanırsınız, bütün həyat mənim üçün dünya başıma qaraldı. Mən ona olsun, mən də ona sumka yığdım, göndərdim. Heç vaxt öz övladım üçün eləməmişdim, çünki o razı olmurdu ki, biz bir dəfə də olsun onun yanına gedək deyirdi, mənə lazım deyin ana, heç vaxt mənim yanıma gəlməyin. Bu da onun kruşqasıdır. Disklər mi? Disklər, bu diskləri də ona sənətli film çəkilibdir. Onun diskləri də bizə veriblər orada. Məktəblərdə tədbirlər olur. Çıxışlar olur, onlardan veriblər o diskləri də bizə. O da körpə vaxtı olanda atası ilə mənəm çəkdirmişdik. Nə qədər müddətə qalmışdı o? No, qulluq eləyib qutarmışdı, Gəncəyə gətmişdilər ki, oradan yola salsınlar. Orada da 80 uşaq olubdu. Onun deyiblər, özləri 4 nəfər könüllü çıxıbdı. Gediblər belə, ayın 4-ü. Öz könüllü, təbii könüllü istəyi, könüllü, vətən üçün böyübdür. Arzusuydu, arzusuna da çatdı. Neçə evladınız var? İki. Bəs o birisi evladınız nə? O balaca da hərbidədir. Bu şəhid olandan sonra o 4 ay əsgər idi. O da gəldi, sonra yenə hərbiyə getdi də saxlaya bilmədim. Seçim dedim sənin deyil. Şəhid amalarına... Nə deyərdiniz? Şəhid analarına
Sözüm budur ki, onlar da mənim kimi qara yaylıqdı. Çox əzab çəkib, balaz dərdi, canımızdan can ayrılıb da bala. Mən nə deyə bilərəm, hamısına səbir diləyirəm. Övladlarımız şəhid olub bizim vətən yolunda. Onların yatdığı torpağa qurban olun, məzarları nurla dolsun. Şəhid analarına hamısına özümə nə diləyirəm, səbir diləyirəm, onlar da məndən bəhəm. Şəhid atalarımıza nə demək, analarımıza nə demək istəyərdiniz? Sözünüz nədir onlara? Açarlarla deyirəm, dözümlü olsunlar, başların dik tutsunlar, analara deyirəm, ağlamasınlar, qəhrəman xalqı, qoça xalqı. Ağlamaq bizə yaraşmır, düşmənlərimiz sevinərlər ağlayanda. Ümid televiziyasından iştirakçılarına sizlərə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Allah razı olsun ki, gəlib şəhidləri yad edirsiniz. Çox sağ olun, minnətdaram sizə. Mən şəhid analarına, şəhid atalarına səbir diləyirəm. Allah şəhidlərimizi rəhmət eləsin. Onlar bizim torpaqlarımız, vətənimiz üçün canlarından keçiblər. Gəlin hər zaman şəhidlərimizi anaq, onları xatırlayaq. Və mən sonda təşəkkürümü rəhbərliyimizə bildirmək istəyirəm. Çox sağ olsun ki, biz gənclərə belə bir yer ayırıbdır. Allah onları rəhmət eləsin, şəhid ailələrinə də Allah səbir versin.